Rəşad Mirabov 3 may 1975-ci ildə Mingəçevir şəhərində anadan olmuşdur. 1981-ci ildə 7 saylı orta məktəbə daxil olmuş, həmin məktəbin 9-cu sinifini bitirdikdən sonra Mingəçevir şəhər axşam məktəbində orta təhsilini davam etdirməklə dərzlik sənətinə yiyələnmişdir. 1993-cü ildə hərbi xidmətə çağırılmışdır. 1995-ci il mart hadisələri zamanı həlak olmuşdur. Mingəçevir şəhərinin Şəhidlər xiyabanında dəfn edilmişdir. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Mirabov Rəşad Akif oğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Subay idi. Qasım Rızayev 5 may 1970-ci il Tovuz rayonunun Əlbəli kəndində anadan olmuşdur. 1988-ci il hərbi xidmətə çağırılır. 1990-cı ildə xidmətini başa vuran Qasım vətənə dönür. Sonra könüllü özünü müdafiə batalyonlarından birinə yazılır. O, 14 may 1992-ci il ömrünün 22-ci baharında vətənimiz uğrunda qəhrəmancasına həlak oldu. Evli idi. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 5 fevral 1993-cü il tarixli 457 saylı fərmanı ilə Rızayev Qasım Qara oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Tovuz rayonunun Əlbəli kənd qəbirstanlığında dəfn edilib. Pərviz Səmədov 5 may 1970-ci ildə Gəncə şəhərində anadan olmuşdur. 1977-1985-ci illərdə Gəncədəki bir saylı orta məktəbdə təhsil almışdır. O, 1988-ci ildə orduya çağırılır. CİT-də 2 il xidmət etdikdən sonra isə vətənə dönür. 1992-ci il 15 may o 22 yaşında ömrünün baharında vətənimizin uğrunda qəhrəmancasına həlak oldu. Ailəli idi, bir oğlu var idi. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 saylı fərmanı ilə Səmədov Pərviz Əbdüləhəd oğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Gəncə şəhərində dəfn edilib. Qəhrəmanımızın adına burada küçə vardır. Mixail Slesaryov 8 may 1955-ci ildə Rusiyanın Smolensk şəhərində doğulmuşdur. 1970-ci ildə 4 saylı məktəbi bitirir. 1971-ci ildə traktorçu işləməyə başlayır. 1975-ci ildə hərbi xidmətə çağırılır. 1977-ci il xidmətini başa vurur. Həmin il Tbilisi Gizirlər Məktəbinə daxil olur. Azərbaycan Respublikası Prezidentinin 12 yanvar 1999-cu il tarixli 73 saylı fərmanı ilə Slesaryov Mixail Aleksandroviçə Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin en saylı hərbi hissəsində takım komandiri vəzifəsində çalışırdı. Mixail Slesaryov 12 aprel 2014-cü ildə vəfat edib. Natiq Məmmədov 11 may 1975-ci ildə Zaqatala rayonunun Əlibayramlı kəndində anadan olmuşdur. 1990-cı ildə kənd orta məktəbinin 8-ci sinifini bitirdikdən sonra Qax rayonunun 3 saylı texniki peşə məktəbində təhsilini davam etdirir. 1993-cü ildə Milli Ordu sıralarına çağırılır. 1994-cü il 4 oktyabrda Natiq dövlətçiliyimiz uğrunda canını qurban verdi. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 5 oktyabr 1994-cü il tarixli 215 saylı fərmanı ilə Məmmədov Natiq Bəşiroğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Subay idi. Zaqatala rayonunun Əlibayramlı kəndində dəfn edilir. Kamil İskəndarov 15 may 1975-ci ildə Bakı şəhərində doğulmuşdur. 1991-ci il 157 saylı məktəbi bitirmişdir. 1993-cü ildə Milli Ordu sıralarına çağırılmışdır. 1995-ci il 13-17 mart hadisələri zamanı silahlı dəstənin zərərsizləşdirilməsi zamanı döyüşçü dostlarını xilas edərkən Famil qəhrəmancasına həlak oldu. Subay idi. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə İskəndərov Famil İskəndər oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Bakı şəhərinin Şəhidlər xiyabanında dəfn edilib. Kərəm Mirzəyev
20 may 1960-cı ildə Qubadlı rayonunun Xanlıq kəndində anadan olmuşdur. 1977-ci ildə burada orta məktəbi bitirmişdir. 1978-ci ildə Azərbaycan Dövlət İnşaat Mühəndisləri İnstitutuna daxil olmuşdur. 1983-1985-ci illərdə hərbi xidmətdə olmuşdur. Kərəm 1992-ci il 1 oktyabrda Mazutlu kənd uğrunda gedən döyüşdə düşmən gülləsinə rast gəldi və qəhrəmancasına həlak oldu. Yenicə ailə qurmuşdu, bir oğlu vardı. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 11 may 1993-cü il tarixli 599 saylı fərmanı ilə Mirzəyev Kərəm Ərşad oğluna ölümündən sonra Azərbaycanın Milli Qəhrəmanı adı verilmişdi. Özü isə anadan olduğu və ürəyi qədər sevdiyi Qubadlı rayonunun Xanlıq kəndində torpağa tapşırıldı. Abdullayev maşallah 27 may 1950-ci ildə Göranboy rayonunun Kəpənəkçi kəndində anadan olmuşdur. 1969-1971-ci illərdə hərbi xidmətdə olmuşdur. Qarabağ müharibəsi başlayanda könüllərdən ibarət dəstə yaradaraq döyüşlərdə iştirak etmişdir. Ağzakənd də daxil olmaqla neçə-neçə kəndin erməni işğalçılarından azad edilməsində böyük xidməti olmuşdur. 1992-ci ildə Maşallah Abdullayevə daha bir çətin, məsuliyyətli vəzifə etibar edildi. O, Respublika Müdafiə Nazirliyi nəzdində briqada komandirinin müavini vəzifəsinə təyin olundu. Ailəlidir, bir övladı var. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 23 iyun 1992-ci il tarixli 6 saylı fərmanı ilə Azərbaycanın Milli Qəhrəmanı adına layiq görülmüşdür. Yevgeni Karlov 1960-cı il mayın 31-də Tula vilayətinin Dubovka qəsəbəsində anadan olmuşdur. Orta təhsilini doğma yurdunda almış, 1977-ci ilin avqustun 1-də Uzlov rayon hərbi komissarlığı tərəfindən ordu sıralarına çağırılmışdır. 1992-ci il aprel ayının 11-i kapitan Yevgeni Karlov Füzuli istiqamətlərində gedən döyüşlərdə qəhrəmancasına halak olmuşdur. Ailəlidir, iki övladı var idi. Milli qəhrəman Azərbaycan Respublikası Prezidentinin 7 iyun 1992-ci il tarixli 833 sayılı fərmanı ilə Karlov Yevgeni Nikolayeviç Azərbaycanın Milli Qəhrəmanı fəxri adına layiq görülmüşdür. Doğulduğu Dubovka qəsəbəsində dəfn edilmişdir. Yaşasaydılar hərəsi öz ailələri və yaxınları ilə bu ay ad günlərini, yubiley yaşlarını qeyd edəcəkdilər. İndi isə onları bütün Azərbaycan xalqı yad edir və müqəddəs ruhları qarşısında ehtiramla baş əyir.